Məşhur aktyor havalimanında görünə ilə tutuldu. Tanınmış aktyor və komediya ustası Mick Epps havalimanında üzərində 2 dolu tapanca ilə gəzdirdiyi üçün saxlanılıb. Lennox'da az xəbər verir ki, beynəlxalq havalimanında aktyorun çantasından 4 patronla dolu Smith & Wesson markalı silah tapılıb. Məlumata görə aktyora qarşı heç bir ittiham irəli sürülməyib, amma silahı əlindən alınıb. Daha sonra Mick Epps sosial şəbəkə hesabında məsələ ilə bağlı açıqlama verib. Mən üzərimdə daim pul zinət əşyaları daşıyıram. İnsanları soyan oğrular isə ətrafda çoxdur. Burada sərf bir şey görmürəm. Özümü qorumaq üçün üzərimdə silah gəzdirirəm. Deyə aktyor bildirib.